Yeni səhəriniz xeyirli və uğurlu olsun. Hörmətli tamaşaçılar, mən Kamran Yaradanquliyev və həmkarım Təranə Turanın təqdimatında Yeni Səhəri izləyirsiniz və proqramımızın daimi tamaşaçıları artıq bilirlər ki, bu məqamında dövlətli hissəsidir və biz proqramda bu hissədə dövlət qurumlarından çox əziz qonaqlarımızı dəvət edirik. Bugünkü qonağımız isə az öncə biz ondan həm söhbət olduq. Qısa fasilədən sonra yenidən birlikdəyik. Söhbətimiz davam edəcək. Qonağımız Dövlət Turizm Agentliyinin media və ictimaiyyətlə əlaqələr sektorunun müdiri Gülnar xanım Mustafayevadır. Bir daha xoş gördük sizi, Gülnar xanım. Söhbətimizə davam edirik. Dövlət Turizm Agentliyinin son zamanlarda gördüyü işlərdən və Azərbaycan hazırki turizmi hansı inkişaf mərhələsindədir bu barədə eşitmək istəyərdik elə. Bilirsiniz ki, pandemiyadan sonra bütün dünyada turizmin bərpası gedir. Azərbaycan da istisna deyil. Ölkəmiz 2019-cu ildə 3 milyondan çox xarici ziyarətçi qəbul eləmişdi. 2023-cü ilin rəqəmlərində isə bu rəqəm 2 milyondan çoxdur. Nəzərə alsaq ki, quru sərhədlərimizlə bağlıdır. Bərpa prosesinin sürətlə getdiyini deyə bilərik. Təkcə yanvar ayı ərzində, yəni 2024-ün yanvarında ölkəmizə 165 mindən çox xarici ziyarətçi gəlib. Bu da ötən illə müqayisədə 39% artım deməkdir. Ən çox xarici ziyarətçilər Rusiya, Türkiyə, İran, yəni ənənəvi top üçlükdə olan ölkələrdən gəlib. Daha 4-cü yerdə Hindistan dayanır, daha sonra Gürcüstan, Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirliyi, Pakistan, Qazaxıstan, Özbəkistan kimi ölkələr sıralanır. Hindistandan da gələnlər çoxdur. Bəli, Hindistan bazarı çoxdur. Bunlar yalnız turistdir, yəni dövlətlə bağlı bir çox ümumiyyətlə korporativ sektorda da tədbirlər olur. Onda da gələnlər olur. Yəni, bu sırf turist kimi gələnlərlə söhbət edir. Bəli, məhz Hindistan bazarınla bağlı biz onu qeyd edə bilərik ki, Hindistandan gələnlər məhz turistik səfər üçün gələnlərdir. Əksəriyyəti və Hindistan bazarı son illərdə çox böyük artım nümayiş elətdir. Hətta pandemiyadan əvvəlki rəqəmləri də 2 dəfədən çox keçibdir. Yəni, Hindistan bazarı üçün Azərbaycan tək tarixi mədəni və istirahat əyləncə yeri deyil. Həmçinin bilirsiniz ki, Hindistanda məşhur bir toyların keçirilməsi mərasimi var. Azərbaycanda toy üçün gələn, qrup halında gələn çox sayılı Hindistanlı turistlər var. O cümlədən kino çəkilişləri üçün gələnlərin sayı da kifayət qədər çoxdur. Yəni, Hindistan bazarı digər bazarlardan istiqamətlərinə görə fərqlənir. Hindistandan doğru buyurursunuz. Həm xüsusən təşkilatı görmək üçün gələn turistlər var, film üçün, sonra tədbirlər, böyük şirkətlər var. Azərbaycanda daha münasib qiymətə başa gəlir. Elə 2 dənə Hindistan tədbirini biz təşkil etmişik. Onlara daha sərfəlidir. Amma event sahəsində də ən sərfəli müştəri də Hindistanlılardır. Yəni, hər iki tərəf məmnundur və xoşbəxtdir. Bir də ki, ən çox nəzərə çarpan, özü də o dəqiqə görsənir, hə, bax, bunlar Hindistanlandır. Ərəblərdən Hindistanlar daha çox nəzərə çarpır. Əsas odur, gəlsinlər, görsünlər ölkəmizi və biz də maksimal dərəcədə arzumuz odur ki, turizmdə çox belə bir hal yaşanır. Qurumlar olsun, turist cəlb edən şirkətlər və s. zəhmət çəkir, onları belə qəşəng gəlirlər, qarşılayırlar. Hər hansı bir vətəndaşımızın belə agresiv anına düşəndə, kimsə xətrinə dəyəndə başlayırlar ki, yox, Azərbaycanda çox sərt xarakterlidir. Və yaxud əksinə olanda bizim haqqımıza həmişə gözəl şeylər deyilər. Arzuluyuruq ki, əziyyətimiz boşa getməsi və haqqımızda həmişə gözəl sözlər ifadə etsin. Mən bu məqama bir şərh vermək istəyirəm. Əslində, çox düz dediniz. Turizm elə bir sahədir ki, cəmiyyətin bütün sahələrinə toxunur və təmasdadır. Ona görə də turist ölkəyə addımını atdığı ilk andan, ölkəni tərk etdiyi ana qədər Azərbaycan haqqında təəssüratlar topluyor. Yazır, seyir edir hər şey. Bəli, hər hansı xırda bir narazılıq artıq təəssüratın pozulmasına və mənfi halda yaddaşlarda qalmasına gətirib çıxardır. Ona görə həmişə qeyd edirik ki, bu bir qonaqpərvərlik sahəsidir və biz daim qonaqpərvər bir xalq olaraq tanıdığımız üçün insanlarımızdan da daim olaraq bunu gözləyirik. Yəni, bu bir qurumun işi deyil. Burada müxtəlif dövlət orqanları və bütün cəmiyyət birlikdə işləməlidir. Və Azərbaycanda hansı turizm növləri inkişaf etdirilir? Biraz da gəlin bundan danışaq. Ölkəmizin turizm potensialı çox genişdir. Yəni, bu haqda biz saatlarla danışa bilərik. Mədəni turizm, təbiət turizm, tarixi turizm, son dövrlərdə kifayət qədər dünya üzrə məşhurlaşan ekoturizm, agroturizm imkanlarımız genişdir. Azərbaycanın yerləşdiyi coğrafi mövqe və iqlim şəraiti imkan verir ki, bizdə qış turizmi də inkişaf eləsin. Artıq qış turizminin sonlarına doğru yaxınlaşırıq.
Yəni Azərbaycan elə unikal ölkələrdəndir ki, burada həm qış turizmi imkanlarından, həm də yay turizmi imkanlarından istifadə eləmək mümkündür. Bütövlükdə qeyd edə bilərik ki, ölkəmizin turizm potensialının hər tərəfli inkişafı üçün çox miqyaslı işlər görülür. Bura xarici bazarlarda tanıtım, beynəlxalq tədbirlərdə seminarlar, sərgilər, iştirak qeyd edə bilərik. Yəni il ərzində ölkənin bütün turizm potensialı, yəni qış da daxil olmaqla bütün turizm potensialına təbliğat aparılır. Bir də səhiyyə turizmində fikir verirəm, son zamanlar inkişaf edir. Məsələn, bizdə müxtəlif otellər var regionlarda. Ən çox naftalana gəlirlər, çünki naftalan nefti dünyada tək olan nemətlərdən biridir. Hətta dünyanın çox məşhur simaları sən demək, gəliblər, gediblər və bundan heç kimdə xəbəri yoxdur. Çünki sakit beynə gəlib həm istirahətlərini edib, həm müalicələrini qayıdıblar. Yəni, bu da öz sözünü deyir, artıq inkişaf etmək. Əslində, Azərbaycanda sağlamlıq turizmi Sovet dövründən kifayət qədər çox inkişaf eləmişdi. Yəni, Naftalan nefti, Naxçıvanın duzdağı Sovet ölkələri arasında çox məşhurdur, indiyə qədər davam eləyir. Yəni, bu təbii proses olaraq gedib, xüsusi marketing və reklam tədbirləri əslində olmadan həmin məkanlar kifayət qədər çox tanınıb, müstəqillik əldə etdikdən sonra isə bunların məqsədyönlü şəkildə təbliğat aparılır və əlbəttə ki, geri dönüşlər də artır. Bizim torpaqlarımız əlbəttə işğaldan azad olunandan sonra Qarabağ ərazisində hər sahədə quruculuq işləri davam edir. Turizm strategiyası olaraq hansı işləri görülür bu barədə istəyərdik? Qarabağda son 30 il ərzində təəssüflər olsun ki, dağıntılar və dəymiş sərər nəticəsində yenidən qurma və bərpa işləri müəyyən vaxt alacaq. Bəli. Amma bu işlər artıq son 3 ildir başlanılıb və biz qürurla qeyd edə bilərik ki, Qarabağda artıq Suqovşan İstirahət Parkının açılışı baş tutdu keçən il və infrastruktur layihələri davam eləyir. Ağdamda, Şahbulaq qalası ətrafında, Tuğda, Hadrutda, Daşaltıda müəyyən infrastruktur layihələrinin layihələndirilməsi işlərinə başlanılıb. Şuşaya turlar təşkil olunur. Bu daimi davam edir, elini soruşacaqdım. Bəli, Şuşaya ötən ilin martından etibarən Şuşaya avtobus turlar təşkil olunur. Ölkəmizdə fəaliyyət göstərən turizm agentlikləri tərəfindən. Ancaq bu dekabr ayından etibarən isə vətəndaşlarımız fərdi minik avtomobilindən də istifadə edərək Şuşaya və Suqovşana gedə bilərlər. Bunun üçün müəyyən şərtlər var. Nədir o şərtlər? O şərtlər ondan ibarətdir ki, yolumuz Qarabağa az portalı üzərindən qeydiyyatdan keçmək, yəni icazəni almaq lazımdır. Və burada əsas şərtlərdən biri odur ki, sürücü oturacağı da daxil olmaqla minik avtomobilində oturacaqların sayı 9-dan artıq olmamalıdır. Minik avtomobili deyərkən Azərbaycanda qeydiyyat nişanına malik və B kateqoriyasına aid olan minik avtomobillər nəzərdə tutulur və mütləq olaraq səfərə başlamamışdan qabaq mina təhlükəsizliyi ilə bağlı bütün maarifləndirmə xəbərdarlıqlarını oxumalıdırlar. Onlara göndərilir bu maarif. Yolumuz Qarabağa az saytından qeydiyyatdan keçərkən onların hamısı var orada. Eyni zamanda səfərə başlayarkən eyni trayektoriya üzrə, yəni dayanmadan, durmadan hərəkət etməlidirlər. Yəni səfər boyu belə deyək, dayanmaq olmaz və trayektoriyadan kənara çıxmaq olmaz. Şuşaya səfərlər 2 günlük verilir icazə, Suqovşan isə 1 günlükdür. Bunun da əsas səbəbi odur ki, Şuşada gecələmə imkanı var. Şuşada şükür ki, otellərimiz var. Ona görə səfərlərin müddəti 2 günlük ola bilir. Yəni bir gecə 2 gün. Bəli. Və amma bununla bərabər avtobus turları da davam edir. Yəni qrup səfərləri var ki, hansı ki mart ayından etibarən davam edir, turizm agentlikləri tərəfindən təşkil olunan, ondan da istifadə edə bilərlər. Mən sizə bir də açıq etiraf edeyim. Bu proqramda, elə efirimizi bu məqamında sırf dövlət qurumlarından qonaqlarımızın gəlmək təklifini biz kanal rəhbərliyinə bildirəndə, baxın, bu məsələ idi. Hörmətli tamaşaçılar, gəlin etiraf edək ki, təbii ki, siz bizim üçün çox əzizsiniz, doğmasız, amma etiraf edək. Sosial şəbəkələrdə, televiziyada, radioda, bütün mediada dövlət qurumları öz fəaliyyətindən bağlı bütün günü məlumat verirlər. Biz maraqlanmırıq da, biz baxmırıq. İndi orada intriqa yoxdur deyə, biz baxmırıq, marağımızı cəlb eləmir. Və bu mövzu var, ha. Bu mövzunu dəfələrinə mən özüm 3 dəfə Şuşada olmuşam. Sonuncu 31 dekabrda ilk dəfə Şuşada keçirilən yeni il tədbirin aparıcısı olmuşam. Fəxrdir mənim üçün. Mən 2015-də Eurovision şərhçisi olunda bu qədər fəxarətisi olmuşdu. Arada nə qədər televiziya fəaliyyətim olub və s. Bir o qədər həyəcanlandırmırdı. Bir də bu. Və hər dəfə məndən soruşur, necə gedə bilərəm Şuşaya?
ha necə gedə bilərəm? Ya, çox rahat, çox asandır. Sadəcə bir axtarmaq, araşdırmaq qabiliyyəti lazımdır. Ümumiyyətlə, Avropada tərənə keçən dəfə deyir ki, tələbələrin ilk hədəfi nə olur? Araşdırma. Ha, bizdə də var əslində, bizim müəllimlər o öhdəliyi qoyur tələbələrin qarşısına. Sadəcə araşdırsaq görərik ki, həll yolu var, sonucu qaydaya əməl edirik, gedirik, salamat gəlirik. Və indi siz deyirsiniz, görün neçə insan hələ də gözləyir ki, nə vaxtsa bu qaydalar olmayacaq. Yəni, özür, çox gözəldir, minaya qarşı da təlimatlar Bəli. Var bu. Əla, çox sağ olun informasiyaya görə. Buyurun. İndi mənə kim desə deyəcəm ki, daxil ol sayta. Bir dənə deyin, Şuşaya gedən yol. Yolumuz Qarabağa yolumuz nöqtə Qarabağa. Az. Bəli, nöqtə yolumuz Qarabağa nöqtə az sayta. Gözəl də rahat da adı var. Yolumuz Qarabağa nöqtə az. Nə gözəl. Biz sizə təşəkkür edirik Gülnar xanım iştirakınız üçün. Çox sağ olun və biz efirimizi davam etdirəcəyik birazdan və tamaşaçılarımıza. Gülnar xanımın söhbətiniz. Sualların var idi Məmələyə Gülnar xanımda. Növbət edə bilər. Buyur Kamran. Xahiş edirəm. Ünvanlaya bilərsən. 2030-cu ilə qədər sizin bir tədbirlər planınız var idi. Bu sual mənim marağımdaydı. Olarsa bu haqda bir dənə danışaq. Əslində, hal-hazırda ən yaxın hədəfimiz 2026-dır. Yəni, 2026-cı ilə qədər ölkəyə gələn xarici ziyarətçilərin sayını 4 milyona, daxili turistlərin sayını isə 6 milyona çatdırmağı hədəfləyirik. Daxili necə, yəni, regionlarda? Bəli, ölkəmizin, ümumiyyətlə, daxili turizm ölkə turizminin əsas aparıcı qoludur, yəni, lokomotividir. Yəni, xarici turizmdən daha çox daxili turizm inkişaf eləyir və daimi olaraq aparıcı sahə olaraq görülür. Yəni, ölkə daxilində öz vətəndaşlarımızın turistik məqsədlə səfərləri daimi olaraq davam edir. Hamı da qiymətdən şikayət edir. Qiymət məsələsi bəli, biraz ziddiyyətli məsələdir. Ən çox otellərin qiymətlərindən şikayətləri eşidirik bizdə. Ancaq burada bir amil nəzərə alınmalıdır ki, turizm dövlətin qiymət tənzimlənməsini birbaşa həyata keçirmədiyi sahədir. Dövlət qurumu olaraq... Razıyam, özə çox günah da sizdə görürəm. Bəli, dövlət qurumu olaraq qiymətlərin formalaşmasında da, tənzimlənməsində də iştirak eləmirik. Bəli. Amma əlbəttə ki, bizim məqsədimiz odur ki, sağlam rəqabət mühiti yaransın. Bu sağlam rəqabət mühiti şəraitində isə təkliflərin sayı çoxalsın ki, rəqabət artsın və avtomatik olaraq qiymət özü-özünü tənzimləsin və hər büdcəyə uyğun təkliflər olsun. Əslində, hər büdcəyə uyğun təkliflər yenə də kifayət qədər var. Sadəcə olaraq o qiymət və gözlənti məqamını xüsus qeyd eləmək lazımdır ki, insanların ödədiyi məbləğdə aldıqları xidmət də burada mühüm rol oynayır. Burada artıq otellərin ulduzlaşması məsələsi qalxır. Yəni, turizm çox sahəlidir. Hamısından danışmaq yəqin ki, indi vaxtımız çatmaz. İndi var, narahat olma. Vaxtımız sağ olun. Ulduzlaşma ilə bağlı. Ulduzlaşma ilə bağlı işlər görünür. Yəni, otellərin real ulduz dərəcəsini alması ilə bağlı artıq son 3 ildir fəaliyyətə başlanılıb. Yəni, hal-hazırda ölkədə fəaliyyət göstərən otellərin əksəriyyətinin təqdim etdikləri ulduz dərəcələri real və ya təklif etdikləri xidmətlərin üst-üstə düşməyən ulduz dərəcələridir. Təəssüf ki, bu sahədə işlər aparılır ki, insanların ödədikləri məbləğin qarşılığında aldıqları xidmət və gördükləri şərait eyni olsun. Bu ulduzla bağlı doğru vurguladınız. Mikrorayonda bir dənə balaca otel var. Belə ara məhəllələrdən keçirsən, baxırsan ki, 5 ulduz yazdım üstündə. Deyirəm, heç olsa 4 qoyardınız da, 5 edirsiniz. 5 ulduz, böyük bir anlayışdır. Burada o qədər detallar var otelçilik sistemində. Ona görə də bu məqamlara da nəzarətinizin olmağı çox yaxşı. Belə olanda onlara bir cəza tətbiq olunur, yoxsa yox? Turizm haqqında qanun var. Qanuna əsasən, mehmanxana fəaliyyətinə başlayan hər bir müəssisə mütləq qeydiyyatdan keçməlidir. Qeydiyyatdan keçdikdə isə artıq o ulduz dərəcəsi haqqında məlumatı ora daxil eləməlidir. Buna görə də ulduzlaşma məcburidir və bu proses başlayıb artıq davam eləyir. Ümid edirik ki, son yaxın bir neçə il ərzində biz real nəticələrini görəcəyik. Çünki olduqca detallı prosesdir. Otellər monitorinqdən keçirlər, onların hər bir detalı yoxlanılır. İddia etdikləri ulduz dərəcəsini ala bilməyən otellərə daha aşağı ulduz dərəcəsi təklif olunur. Əgər onu qəbul eləmirlərsə, onlar ümumiyyətlə ulduz dərəcəsi verilmir ki, yenidən iddia etdikləri ulduz dərəcəsinə çatsınlar. Belə bir təcrübə varmı? Yəni, mən bilmirəm. Məsələn, fərz edək ki, biz Dövlət Turizm Agentliyi olaraq bütün otel sektorunda xidmət, xüsusən də turistlərlə işləyən sektorda olan idarəçiləri, baş menecerləri, rəhbərləri dəvət edirik və onlarla müştərilərindən düzgün işləmə qaydasını öyrədək. Niyə?
İndi bizdə də var da dostdan tanışdan. Hansı ki regionlarda fəaliyyət göstərirlər. Baxıram ki, qiymət çox bahadır. Deyirəm, niyə belə edirsiniz? Deyir, onsuz da gələn bir dəfə gəlir mövsümdə, bir də gəlməyəcək bura. Hətta amma xaricə gedib, ziyarət edib, gəlib, xarici gəzib Avropa ölkələrini buradakı o, turizm səyahətlərindən daha ucuz başa gəldiyini qeyd edənlər də var. Hə, o məqamlarda, yəni müştərinin xətrinə dəyməmək, bir bağ yaratmaq, daimi müştəri kateqoriyasını salmaq üçün varmı ümumiyyətlə belə bir tədbirlərmi deyək, belə ustad dərsləri, master klaslar, görüşlər, xaricdən bir mütəxəssislər gəlsin, olurmu? Mütəmadi olaraq marifləndirmə tədbirləri keçirilir, təlimlər təşkil olunur, təlimçilərin təlimi adlanan belə təlimlər var. Yəni, artıq bu sahədə ixtisaslaşmış insanların belə yenidən öyrədilməsi, marifləndirilməsi və təlim görməsi. Bəli, mütəmadi olaraq bu sahədə belə işlər davam etdirilir. Yəni, bu tək mehmanxana sahəsinə aid deyil, turizm agentlikləridir, bələdçilərdir. Yəni, turizm sahəsinin əsas aparıcı sənaye üzvləri arasında ixtisaslaşma tədbirləri həyata keçirilir. Qiymət məsələsində mən bir dənə o xırda nüansı qeyd edeyim. Taranə xanımın dediyi o ki, xaricdə əslində o anlayış bir balaca geridə qalıb. Çünki son bir neçə ildə xarici ölkələr, qonşu Gürcüstan və Türkiyə ilə müqayisədə belə Azərbaycanda olan otellərin orta qiyməti daha aşağıdır. Turizm Qovaz saytında bizim bu barədə statistikamız mütəmadi olaraq nəşr olunur, daxil olub yoxlaya bilərlər. Yəni, ümumilikdə götürdükdə turizm bahalanıb belə deyək. Dünya üzrə turizm xidmətlərinin qiymətində artım müşahidə olunur, xüsusilə də pandemiyadan sonra. Əlbəttə mütəmadi olaraq Gürcüstanı demişsiniz hələ. Bəli, şikayət edirlər. Biz Gürcüstanla 100 dollarla gedirdik, bir ay istirahət edib qayıdırdıq. İndi 4 nəfər oturub o dünəndəki bir neçə gün əvvəl gəlir eləyirlər. 230 manat sahədə də, yəni Xəngəldi, Xaçapur, nəriyə standart gürcü yeməklərdir. 230 manat nə deməkdir? 230 manatsa biz burada ad günü edirik, 10-15 nəfərlə. Yəni, bəli, bu anlayış var idi bir neçə il əvvəl, amma artıq bu fərqlər aradan qalxıb. Hətta region üzrə qeyd etdim ki, Azərbaycan ucuz qiymətlər təklif edən ölkəyə çevrilir. Günah xanım, bir də turizm sektoru elə bir sahədir ki, ölkədə baş verən bütün proseslər ona təsir eləyir. Ümumiyyətlə, istəyərdim ki, Azərbaycanın turizm potensialını yetəri qədər biz dəyərləndirə bilirikmi və üzə çıxara bilirikmi, bu barədə biraz məlumat verəsiniz. Artı zamanınız deyək ki, onun aşağı lokalik cavab istəyəcəksiniz. Okey, Azərbaycanın turizm potensialı 12 ay ərzində iştirak etdiyimiz 20-dən çox beynəlxalq sərgidə, seminarlarda, təqdimat tədbirlərində, B2B işgüzar görüşlərdə təqdim olunur. Bu sahədə çox tərəfli marketing və təbliğat kampaniyaları aparılır. İstər bu onlayn olsun, yəni bildiyiniz müasir rəqəmsal alətlərdən istifadə edərək, istəyərsə canlı üzbəyüz görüşlər olsun. Bu təbliğat tədbirlərin çox mühüm əhəmiyyəti var və biz bu nəticələri də statistik rəqəmlərdə görürük. Bəli. Biz təklif edirik ki, Turizm Agentliyi ilə MSV Azərbaycan kanalı da müştərək bir layihə həyata keçirsin və məncə marifləndirmədə bizə ayrı bir cığır açmış olar. Minnətdarıq sizə. Təşəkkürümüzü bildiririk iştirakınız üçün. Zaman ayırdınız, turist kimi deyil, dostumuz, əzizimiz olaraq iştirak etdiniz proqramımızda. Tamaşaçıların nəzərinə çatdıraq ki, qonağımız Dövlət Turizm Agentliyinin media və ictimaiyyətlə əlaqələr sektorunun müdiri Günar xanım Mustafayeva idi. Və əziz tamaşaçılar, biz isə faydalı sahada keçid alırıq, bizimlə qalın. Amma qısa fasilədən sonra.